Xətai rayonunda milli lider Heydər Əliyevin anadan olmasının 100 illiyi ilə əlaqədar növbəti ağac əkmə aksiyası keçirilib. Cavanşir və Ceyhun Həsənov küçəsində 5 hektar ərazi kol-kosdan və daşdan təmizlənib. Sonra ərazidə 1000 ədəd şam ağacı əkilib. Ərazidə ağaclara vaxtında aqrotexniki qulluq göstərilməsi üçün hər cür şərait yaradılıb. Yeni suvarma xətləri də çəkilib. Bugün Xətayda ümumrayon iməcilik də təşkil olunub. İməcilik rayonun küçə və prospektlərini, idarə və müəssisələrini, təhsil, səhiyyə, mədəniyyət ocaqlarını əhatə edib. Park və istirahət yerləri, ictimai yaşayış, ticarət və digər obyektlər, köşklər, avtobus dayanacaqlarında təmizlik işləri görülüb.